açıq-açıq bir oyunlar gedir və böyük oyunlar gedir. Ermənilərin təxribatından sonra onlar dərhal vurulmalıdır. Bu sözləri Kanal 13-ə müsahibəsində Xural TV-nin rəhbəri jurnalist Əvəz Zeynallı deyib. İran məsələsində də eyni dişsiz siyasətin yürüdüldüyünü deyən Əvəz Zeynallı məhz bu səbəbdən İranın Azərbaycanla ritorikasının belə aşağılayıcı olduğunu deyib. Dünən axşam mən də izlədim ki, ermənilər informasiya veriblər ki, bizim 6 əskərimiz ölüb, nə bilim nə olub, yaralanıb. Mən o fikirdəyəm ki, dünənki bizim şəhid əskərimizdən sonra dərhal Ermənistan vurulmalıdır. Harada vurulursa vurulmalıdır. Yəni, bu məsələlərdə, baxın, biz İran məsələsində də bəlkə danışacaq. Bəli. Biz İran məsələsində də bu siyasət izləmişik. İran deyib ki, bütün Azərbaycan birliyini bağla, bağlamışıq. İran deyib ki, Çöhrəqaniyi qəbul eləmə, qəbul eləməmişik. İran deyib ki, İsraildə səfirliyi açma, İsraildə səfirliyi açmamışıq. Biz olmuşuq İranın ağıllı bir şey, uslu bir balası. İndi də bu uslu dəcəl bala belirtik olanda deyəndə ki, yox, bunu eləmirəm. Oradan başlayırlar ki, şilləliyərik. Fikir verirsiniz ritorikanı. Şapalaqlayarıq, şumluyarıq. Başdan sığal çəkərik. Hə, nə bilim, uşağın, dəcəl uşağın başını sığallamaq lazımdır ki, yaxşı ki, İlham Əliyev heç olmasa, bu Harofun başını sığallayıb, onların cavabını verir. Yəni, Azərbaycan dövləti, bu dövləti idarə edənlər bilməlidir ki, Azərbaycan dövləti 44 günlük savaşdan sonra tamam başqa bir dövlətdir, tamam başqa bir millətdir. Biz bu qədər şəhidlərin hesabına qan tökmüşük, can vermişik, biz bu torpaqları almışıq, nisbi almışıq, hakimiyyət deyil, ərazi bütövlüyümüzü təmin eləmişik. Biz də deyirik ki, tutaq ki, nisbi alınıb, ərazi bütövlüyümüzün təminatı Xan kəndindən olacaq. Yəni, bunların hamısı indi ritorikadır. Hər ənin bir müxalifətin ritorikası var, radikal müxalifətin bir ritorikası var.